Tebrik. Təbiətdə bütün canlıların öz rəngi, öz boyası var. Ən ali bəşər həqiqəti, insanın belə. Lakin elə rənglər var ki, onu nə görə, nə də seçə bilirik. Onu yalnız duymaq, hiss etmək mümkündür. Özü də böyük bir sərrastlıqla. Bax, bu ruhumuzun, duyğumuzun rəngidir. Hansı ki onu biz, özümüz, ömür boyu düşüncələrimizin, arzularımızın istəyi kimi yaradırıq. Hərdən adamı ilə gəlir ki, insanların taleyində uzun illər boyu davam edən müəmmalı bir bağlılıq var. Və bu bağlılıq onun xarakterində, yaşam tərzində, sənət yolunda belə mütləq özünü sübut edir. Xüsusən də fitri istedad sahiblərinin. Onun tale yolu olduqca maraqlıdır. Həqiqətən də qəlbi, içi dolu, olduqca sadə, son dərəcə səmimi olan bir insanı yaxından tanımağa dəyər. İsmail Hacıyev elə bir ailədə doğulub ki, Tanrı bu evdən, bu ocaqdan heç nəyi əsirgəməyib. Bu ailə sonsuz həyat eşqi, saf məhəbbət, ehtiram və sənət yanğısı ilə dolu idi. Görkəmli bəstəkar Cövdət Hacıyevin və əvəzsiz rəqqasə Əminə xanın dilbazının ailəsi. Bir vaxtlar onları çoxlarına nümunə çəkərdilər. İki nəhəng sənətkar bir arada və qarşılıqlı sevgi ilə bağlanan ailə ittifaqı. Ailədəki dörd uşaqdan üçü musiqiyə bağlandı. Mikail, Pərvin və İsmail öz valideynlərinin sənət yolunu davam etdirməyə söz verdilər. Nərminə isə öz gələcək taleyini həkimlik sənətinə bağladı. Cövdət müəllim və Əminə xanım həqiqətən xoşbaxt da insanlar idi. Onların gözəl ailəsi vardı. Necə uşaq, bacılar, qardaşlar, onlar çox mehriban idilər. Ümumiyyətlə, bu ev bir nümunə idi. Mənim yadımdadır, Bakıda belə evlər var idi, Maestri Niyazi və Əcər xanım, Cövdət Hacıyev və Əminə xanım. Bu nümunəvi bir ailə edirlər. Çox şadım ki, İsmail bu ənənələri də davam elətdirir. O vaxt onların nə möhtəşəm, hündür binada geniş evləri, nə də hər cür komfortu olan villaları var idi. Sahəsi kiçik, cəmi iki balaca otaqdan ibarət olan bir evdə yaşayırdılar. Hətta yer azlığından Cövdət müəllimin rayalı yataq otağında idi və o gecələr işləməyə alışmışdı. Beləliklə, istəsələr də, istəməsələr də, uşaqlar atalarının yeni əsərlərinin ilk dinləyiciləri idilər. Bəlkə elə kiçik İsmailin ilk laylası atasının barmaqlarından qopan musiqi melodiyaları idi. Kim bilir? Çox zaman rayalının altında gizlənərək ilk müəlliminin necə işləməsini diqqətlə seyr edən balaca İsmail bəlkə də artıq öz sənət yolunu seçmişdi. İsmail Hacıyev çox gözəl ailənin yetirməsidir. O, tanınmış, böyük bəstəkarımız, simfonik musiqidə daha çox fəaliyyət göstərən Cövdət Hacıyevin və mən deyərdim ki, dahi rəqqasə Əminə Dilbazının oğludur. Belə bir gözəl ailədə dünyaya göz açıb və sanki onun yolu musiqi ilə həmişə bağlı olmalıdır və belə də oldu. Bundan başqa İsmail Hacıyev bizim həmkarımız olmaqdan başqa biz birlikdə dahi dəstəkarımız Qara Qarayevin sinifində təhsil almışıq və o illərdə mənim çox gözəl yadımdadır ki, İsmail Hacıyev həmişə tələbələr arasında çox ciddiliyi ilə, çox belə ziyalı, tərbiyəli bir tələbə olmağı onu çox fərqləndirirdi. Və İsmail Hacıyev konservatoriya bitirdikdə simfonik əsər yazdı və hətta mən bu əsərin ifasında da bilavasitə iştirak etmişdim. O ev Azərbaycan üçün çox tarixli bir ev idi. Təsəvvür edin, Şostakoviç gəlir Bakıya, atam söyləyirdi və Əminə xanım yaxşı bir süfrə açır. Süfrə arxasında kim bilər? Şostakoviç, Cövdət müəllim, Qara Qarayev, Fikrət Əmirov, Niyazi,
Səid Rustamov, Cangir Cangirov. Görün, hər bir ad əfsanəvi bir addır. Hər bir şəxsiyyət dahi bir şəxsiyyət. Orada hər şey var idi. Gözəl söhbətlər, musiqi haqqında əlbəttə Şostakoviçlə ünsiyyətdə olmaq çox çətin bir məsələdir. O dahi bir, nəinki bəstəkar, dahi bir insan idi. Дом артиста фактически в то время был как бы своеобразно, как своеобразная Мекка, потому что в этом доме все жили, все наши великие сегодняшние артисты практически все жили там. И Рашид Бейбутов, и Фикрет Амиров, и все наши, там, ну, в данном случае, Джавзаз Гаджи, Амина Дельбази, и многие-многие, сейчас я, так сказать, не буду перечислять, потому что список бесконечный, художников, Николай Абдуллаев, там, и так далее. Мы общались очень честно. Были в гостях у друга. Это, конечно, для меня была большая школа, большое воспитание, что в кругу таких людей приходить к Михаилу Абдуллаеву, когда он рисует портрет мамы, например. Например, Михаил Абдуллаев научил меня струнам скрипки. Это смешно сказать, что струны ми, там, ля, ре, соль. Вот это мне научил наш великий художник Михаил Абдуллаев, когда мне было 6 лет. Потому что мне мать все время на гастролях, на концерт, она иногда же оставляла меня у Михаила Абдуллаева. И он чем-то меня занять, говорит, вот скрипка. У тебя, я тут скрипка, я тебе научу струнам. Видишь, как легко запомнить, это соль. Соль, где ты посыпаешь, вот это и есть соль. Это мне в памяти осталось, что вот наш великий художник, который написал великолепный портрет моего отца, то, что мы были соседи. Где-то Тагачев первый нарисовал, да, вот этот портрет, где-то Тагачев. Исмаил Хаджиев. Öz fitri istedadı ilə həm yaşıdlar arasından fərqlənirdi. Hələ 18 yaşında olarkən, onun əsərlərinə qulaq asan ailənin yaxın dostu, böyük bəstəkar Dmitri Şostakoviç, gənc bəstəkarın musiqi duyumuna heyran qalır və gələcəkdə böyük musiqiçi olacağına inamla vurğuluyur. İsmail Hacıyev ən dahi dirijorlardan biri olan Mravinskinin tələbəsidir. Özü də Mravinski hər bir insana öz orkestrini vermirdi. Çox sərt bir kişi idi. Amma İsmaila o nəsib olmuşdu və İsmail o orkestra dirijorluq eləyirdi və bəs Azərbaycan bəstəkarlarının əsərləri ifa edirdi. O kollektiv, əməkdar kollektivi dünyanın ən yüksək səviyyəli orkestrlərdən biridir dünyanın. Mən Amerikanı nəzərdə tuturum, Almaniyanı, Avstriyanı və ona rəhbərlik etmək, bu orkestra dirijorluğu vermək böyük bir imtihandır. Когда я приезжаю на родину, что всегда с таким почитанием, с таким любовью от чистого сердца ко мне относятся, я понимаю, что прежде всего они ко мне, это теплота, это доброта, это желание помочь на всех уровнях, на высоких, самых государственных уровнях, начиная с президентского аппарата, начиная с фонда Гейдара Алиева, Министерства культуры, диаспоры. То есть я практически никогда не натыкаюсь на какое-то сопротивление, на какое-то препятствие, на какое-то формальное отношение. То есть я понимаю, что за этим стоит вот такая величие моих родителей. Конечно, это большая ответственность. Azərbaycan mədəniyyətinin, incəsənətinin ən parlaq dövrü böyük insan, həqiqi sənət fədaisi, vətəni canı qədər sevən Heydər Əliyevin adı ilə bağlıdır və ölkəyə rəhbərliyi dövründə elə bir sahə tapılmazdı ki, oru onun diqqətindən kənarda qalsın. Həmin illərdə hər il Azərbaycanda Maestro Niyazinin dirijorluğu ilə Dövlət Simfonik Orkestrinin konserti keçirilirdi və eyni zamanda Moskvanın, Leningradın tanınmış musiqiçiləri bura dəvət olunurdular. Klassik musiqinin inkişafını diqqətlə izləyən Ulu Öndər bu sahədə də yeni kadrların yetişməsi ilə maraqlanır. O, Qara Qarayevin, Fikrət Əmirovun, Niyazinin yolunu davam etdirə biləcək gələcək dirijorların, bəstəkarların təhsili ilə bağlı göstəriş verir. Beləliklə, Peterburqda xüsusi musiqi təhsili almaq üçün Dövlət Konservatoriyasının bəstəkarlı fakültəsindən iki azərbaycanlı tələbə seçilir. Onlardan biri İsmail Hacıyev olur. Я
считаю, это главное качество. Вот это главное качество творческих людей, способность любить, любить самоотверженно, с полной самоотдачей, готовы пожертвовать свою жизнь всем ради своего любимого человека. Конечно, это высшее, и это нас окрыляет, это нас вдохновляет и толкает в хорошем смысле на подвиги. Вот в этом году вот я здесь продлил свое пребывание, я приехал на, значит, у меня было приглашение на второй международный мугамный фестиваль. Потом я был участником вот этого очень известного, очень важного для Азербайджана глобального форума диалога культур, который прошел очень на высоком уровне. Я думаю, что будет большой иметь общественный резонанс во всем мире, несомненно. И это как первый шаг, но я думаю, будет иметь большие, хорошие последствия. Bu həqiqətdir ki, insan gördüyü işə əgər inanarsa, onun arxasınca getməyə dəyər. Bəli, İsmail müəllim bəlkə də o zaman çoxlarının risk edə bilmədiyi işlərə can atırdı. O, 1986-cı ildə opera və balet teatrının orkestrinə rəhbərliyə edir. Daha sonralar isə Azərbaycan Radio və Televiziyasının Niyazi adına simfonik orkestrinin dirijoru və bədii rəhbəri kimi fəaliyyət göstərir. Qısa zaman kəsiyində bəstəkar, yeni ideyası ilə hamını təəccübləndirir. O, ailəsinin, qardaşı Mikail Hacıyevin köməkliyi ilə 1991-ci ildə Müstəqil Musiqi Cəmiyyətini yaradır və 1993-cü ildə İlham Kamera Orkestrini təşkil edir. Bu dönəm idi ki, artıq Sovet dövrü dağılmışdı və Azərbaycanı tanıtmaq, müstəqilliyimizi təbliğ etmək məqsədi ilə ilk komersiya orkestrinə ehtiyac var idi. Beləliklə, İsmail Hacıyev Avropa ölkələri ilə mədəni əlaqələr yaratmağa müvəffəq olur. Смысл моей жизни, то есть пропаганда азербайджанской музыки, то есть я осознал все ее величие, все ее богатство внутреннего содержания, те качества, которые отсутствуют даже в музыке самых великих композиторов, таких как Бах и Моцарт. То есть есть некоторые свойства и качества в азербайджанском мугаме, на основе которого выросла симфоническая азербайджанская музыка, который вот этот элемент, который отсутствует. Я знал, что этот элемент придет время, когда мир станет все холоднее и холоднее, этот зажигательный элемент может зажечь весь мир. Именно он. И люди будут в нем нуждаться. Zaman öz itaxarı ilə davam edir. Bəzən onu saxlamaq qüdrətində olmaq keçir ürəyimizdən. Dönüb arxada qalan illəri isə yalnız xatırlamaq qalır bizə. Görəndə ki, çox şey dəyişib. Sənə dünyalar qədər əziz olanlar artıq səndən uzaqdadırlar. Bax, onda çətin olur. Çox çətin. O Bakıya, doğma ocağına gələndə, həmişə özünə sevinclə qapı açılar, o mehriban çöhrəli, müqəddəs əllər onu qucaqlayardı. Onda az qala 60 yaşı olan, lakin anasının gözündə yenə də uşaq olan İsmail müəllim xoşbəxt idi. Çünki Cövdət müəllimin yoxluğundan sonra o boşluğu bacardığı qədər yalnız anası doldururdu. Artıq 2 ilə yaxındır ki, bir övlad canından əziz anasını, Azərbaycan xalqı isə öz rəqs mələyini itirib və bu itkinin acısını bəlkə də hamıdan çox İsmail müəllim qəlbində daşıyır. Я вижу портрет мамы, я не воспринимаю, что это портрет. И она для меня живая, естественно. Я знаю, что она есть живая. То есть во мне даже нет тени сомнений, что она есть. И вот я не забуду никогда, что вот последний раз, когда ей стало вдруг неожиданно плохо, да, и она, значит, это... Что она думала в этот момент? Когда она чувствовала, что она может сейчас умереть, врач, в общем, врач приезжал, она думала, она Богу молилась, что, говорит, Аллах, сделай так, чтобы я не омрачила приезд моего сына. Другая мать в этот момент думает о своем здоровье, что помогите мне, спасите меня. А она молилась о том, чтобы меня не расстроить. Потому что это была женщина совершенно. Я хочу сказать, что
Вот Амина ханум всегда мне рассказывала о своих детях замечательных, талантливых. И знаете, она беспокоилась за них, она волновалась. И я хочу сказать, что вот, а дети оказались настолько преданными, знаете, своим родителям. Вот меня покоряет вот эта вот преданность не только своим родителям, но и Азербайджанской республике. Я сделал в скульптуре, в пластике образ Амины ханум. Памятник будет рядом с памятником Чевчата Качева. Непосредственной близости. Я старался сделать так, чтобы образ был раскрыт не только как танцовщицы, но как человека интеллигентного, тонкого. Ну, конечно, сама пластика образа говорит о том, что она танцовщица, но не напрямую. И я постарался это сделать так, чтобы было какое-то взаимодействие между памятником Чевчата Качева и памятником Амины ханум. Более преданных, более любящих детей я не видел. Многие есть семьи, но вот они одни из этих вот преданных детей, которые любят своих родителей. Исмаил сам, он выдающийся композитор, выдающийся замечательный художник, который вот продолжает дело своего отца. И я хочу сказать, что он достойно несет вот фамилию Джевдета Гаджиева. Хариçten böyle sakit görülse de çok enerjili bir insandı. Ben hesap ederim bu da görüşür. Anasından keşifti. Çok ideyaları olan, çok teşebbüsleri olan bir insandı. Ve harici görünüşünden onun dahili faaliyetin arasında ben hesap ederim ki bir kadar uygunsuzluk var. Artık hayli müddetti ki Amerika Birleşmiş Ştatları da bu Azerbaycanlı bestekar ve dirijoru tanıyır, onun yaradıcılığını maraqla izləyirlər. 20 ilə yaxındır ki Kanada'da yaşayan Əməkdar incəsənət xadimi İsmail Hacıyev, Kanada'nın Toronto Şəhər Opera Teatrının dirijoru, eyni zamanda hər il Niagara Beynəlxalq Musiqi Festivalının nəzdində daimi fəaliyyət göstərən İpək Yolu Komitəsinin sədridir. O, Toronto'da Azərbaycan Beynəlxalq Mərkəzi Ümumbəşəri Sivilizasiyasının Universal Mədəni Dəyərlərinin Sintezi Mərkəzinin rəhbəri kimi, ölkəmizin dünyanın mədəni aləmində ən nüfuzlu və layiqli yer tutması üçün əsl vətəndaş mövqeyindən çıxış edir. O həm də müxtəlif ölkələrin yaradıcı insanları ilə birgə yeni, maraqlı layihələr həyata keçirmək fikrindədir. На протяжении 6-7 лет мы проводим, значит, регулярно на Ниагаре, есть такой очень известный международный Ниагарский фестиваль, который длится 45 дней, и на который приглашаются самые известные музыканты со всего, может быть, мира, высокого класса, различных жанров, классической, джазовой, такой. Но впервые я ввел туда понятие, так сказать, восточной музыки. То есть, естественно, в первую очередь, вот, азербайджанского мугама, это шло по таким девизам, что «Мугам – сокровище на шелковом пути». То есть проект «Шелковый». Меня выбрали председателем комитета «Шелковый путь», который мы создали, потому что так нашло, шло все успешно. Провели опрос среди населения, и вдруг выяснилось, 85% сказали, что азербайджанский концерт наиболее интересный. Исмаил Хаджиев bir müddət ikən Kanada'da yaşayır. Ancaq buna baxmayaraq, Azərbaycanla o əlaqələri həmişə saxlayır. Azərbaycan mədəniyyətini orada böyük bir təbliğatçısı olubdu. Hər il keçirilən Kanada'da Niagara festivalında Azərbaycanın mədəniyyəti, Azərbaycan musiqisi, Azərbaycan folkloru orada çox geniş təbliğ olunur. Avqustun 26-sında artıq bu ənənə formasını alıbdı.
Niagara Festivalında Azərbaycan Muğamı günü olur və ümumiyyətlə Azərbaycanı bütün vəclə, bütün imkanlarla o təbliğ edir Azərbaycan mədəniyyətini, incəsənətini. Mən hesab edirəm ki, əlbəttə bunun hamısının mərkəzində, əsasında ana məhəbbəti, ana tərbiyəsi, ananın qəlbində olan hisslərdir ki, övlətlərini də keçirdi. İsmail Hacıyev Torontoda çox gözəl konsertlər, silsilə konsertlər təşkil elədi. Buradan ifaçıları da Torontoya apardı. Bizim piyanoçu Yeganə Axundova orada böyük, çox gözəl öz konsertini orada təşkil elədi, ifa elədi. Əlbəttə ki, ölkələr arası münasibətlər, mədəniyyət yolu ilə qurulan münasibətlər, onlar insanların ürəklərinə daha tez yol tapır. Nəinki yorucu siyasi çıxışlar, alovlu sözlər, onlar bir növ insanları yorur, bir növ eyni şeyi, insanlara elə gəlir ki, eyni şey təkrar olunur, insanın beyni yorulur, amma musiqidir, rəsim əsərləridir, müxtəlif sənət növləri daha tez insanların ürəyinə yol tapır. İlk dəfə Kanadada Niagara Festivalında mən dəvət almışdım və İsmail bəyəm bilirsiniz ki, indiki zamanda Kanadada çalışır, orada da işləyir və orada biz festivalda bir yerdə çıxış etdik onunla. Və bilirsiniz, mən gördüm ki, bu insan bir musiqiçi kimi nə qədər də zəngindirsə, elə bir Azərbaycanlı kimi də ondan da artıq zəngin bir insandır. Ona görə ki, o uzaq bir ölkədə, yəni ki, Azərbaycanı o vaxt, indi axır illər çox ölkələrdə Azərbaycanın haqqında danışırlar. O vaxt Azərbaycanı tanıyırdılarsa, musiqisini heç demək olar ki, tanımırdılar. Və o gündə Niagara Festivalında Azərbaycan musiqisi gününü təşkil eləmək və o musiqini orada səsləndirmək, tanıtdırmaq, nəinki klasik musiqini Azərbaycan, elə həmçinin xalq musiqisini də və orada birinci dəfə muğamları tanıtdırmaq və orada mən neçə sual eşitdim ki, bu nədir, bu necə bir, necə deyim, qeyri-adi bir musiqidir, bir ilahi musiqidir və bu konsertin sonunda Kanada dinləyiciləri, orada Niagara Festivalı dinləyiciləri, onlar ayaq üstə Azərbaycan musiqisini qəbul etdilər, alqışladılar. Onda mən demək, bu alqışları tamamilə İsmail müəllimə yönəltmək olardı. Ona görə ki, bu başdan ayağa onun işi idi. İsmail Cövdət müəllimin, Əminə xanım oğlu, əsl oğlu kimi məhz musiqi ilə məşğul olur. Orada məşhur Niagara Festivalı var. Və o festivalın işində o rəhbərlərdən biridir. Orada çox gözəl konsert proqramları düzəldirlər. Azərbaycan musiqisini orada yaxşı təmsil edir. Neçə-neçə azad bizim bəstəkarlarımızın əsərləri orada səslənir. Ümumiyyətlə, Kanada Amerikadan sonra ən böyük ölkələrdən biridir. Və orada Azərbaycanı təmsil eləmək çox çətindir. İsmail müəllimin fəaliyyətinə görə, İsmail müəllimin Niagara şəhərinin özündə yaxşı oranın icra hakimiyyəti ilə, oranın rəhbərliyi ilə əlaqə saxlamaq sayəsində Niagara şəhərinin rəhbərliyi müraciət edib Azərbaycana ki, Kanadada möhtərəm bizim ulu öndər Heydər Əliyevin abidəsi orada ucaldı olsun. Bu çox belə əlamətlər və mən hesab edirəm, çox böyük bir məsələdir. Çünki uzaq Amerika qitəsində, Kanadada belə yaxşı mənada inkişaf etmiş, sakit, mədəni bir ölkədə Heydər Əliyevin abidəsinin ucaldılması, mən hesab edirəm, Azərbaycan xalqının, Azərbaycanın varlığının böyük təbliğatı ola bilərdi. O, xüsusilə də muğam sənətinə böyük diqqət yetirir və Bəstəkarlar İttifaqı olaraq siz bilirsiniz ki, biz böyük
tədbirlər keçiririk. Heydər Əliyev Fondunun tapşırığı ilə, bizim birinci xanımız Mehriban Əliyevanın tapşırığı ilə. Və bu baxımdan Torontoda muğamı belə müntəzəm olaraq Toronto Festivalında ifa olunması bizi çox fərəhləndirir və çox sevindirir. İsmail Hacıyev Bəstəkarlar İttifaqının işində də fəal iştirak edir. Bizim tədbirlərimizin hamısında demək olar ki, onun iştirakı görünür, onun əsərləri ifa olunur. Никакого сравнения даже не может быть нашим духовным богатством, нашим культурным богатством, которое уходит в глубины, глубины веков. И мы должны этим гордиться, потому что, что мы являемся действительно, как Гейдар Алиевич говорит, мы азербайджанцы. И вот сейчас, живя за границей, действительно, я больше этим горжусь, чем, честно говоря, живя на родине. Потому что когда видишь, что посторонние люди, люди другой культуры, разных культур, перестают, все барьеры, все границы сразу прекращаются, и все становятся как одна семья. Я вот помню, депутат парламента вот, на последнем концерте вот, на Ниагарском фестивале, он меня до этого спросил, потому что никто не знает, что, многие не знают, что такое мугам. Я когда его приглашал, я сказал, я ему так сказал, что вот надо быть такой фестиваль, мугамный фестиваль. И для нас была большая честь, и вот такого вашего уровня, так сказать, представителей присутствует. Он говорит, с большим удовольствием приду, говорит, но я, говорит, могли бы вы мне объяснить, что такое мугам? Вы тут много говорите, вот показываете. Но я в это время задумался немножко, и не хотел, потому что слова никогда не вмещают то, что здесь живое эмоциональное впечатление. Я сказал ему, разрешите, с вашего позволения, я скажу вам, что такое мугам, после того, как вы его послушаете. Он говорит, ну раз вы так настаиваете, пожалуйста, я не возражаю. И когда он пришел на концерт, он пришел, соответствующие у него были точки, со своими друзьями. После концерта он пришел, обнял меня. Он говорит, знаешь что? Я говорю, а вы хотели мне, пожалуйста, я сейчас готов вам объяснить. Он говорит, не надо объяснять. Потому что мугам, говорит, трехмерное измерение, в которое слова тоже вмещаются, не вмещается. Вы, говорит, даже не представляете, не осознаете, он мне, музыканту, говорит, что каким богатством вы обладаете. O yaxşı diplomatdır, hər Kanadalarla dil tapa bilir və əlbəttə bizim ən böyük dərdi, ən böyük problemi Qarabağ dərdi orada çatdırır lazım səviyyəsində, lazımlı səviyyəsində o çox vacibdir və yerli ziyalılarla ünsiyyətdə ona onu obyektiv bir mənzərini açıqlayır. O dəfələrlə mənə danışırdı ki, necə o hər bir fürsətdən istifadə edib bu həqiqəti onlara çatdırır. Ona görə mən İsmail uşaqlıqdan tanıyarkən bu ailənin gözəl nümayəndəsi məni onu həmişə gözləyirəm Bakıda. O da həmişə məni dəvət edir. Niagaraya Allah qoysa gedərik. İstərdim ki, o İsmail orada doğrudan Azərbaycan musiqisi təbliğatında çox mühüm rol oynasın və ona biz hamısı yardımcı olmalıyıq. Я должен сказать, это может не так детально, но есть такой удивительный закон, космический закон, это только открыли с того момента, ученые даже не знали, когда вот космонавтика открылась. Чем дальше от Земли, чем виднее ее глубины. Чем дальше, чем виднее глубины. То есть, вот живя в Азербайджане, и не в обиду вам сказано, вы не можете чувствовать и видеть глубины Азербайджана, как это видно тем, кто живет дальше.
То есть дальше, будучи дальше от времени, вы становитесь ближе. Это тоже парадокс. Как вот у Эйнштейна есть такие парадоксы во времени и так далее. Вот это один из парадоксов. То есть мы больше сейчас азербайджанизированы изнутри, чем азербайджанцы живут. Потому что они видят все слишком через увеличительное стекло. И человеку свойственно видеть больше негативного по природе уже. Так он создан. А когда уже какие-то экстремальные условия, то есть человек видит то, что на самом деле есть. То есть он видит азербайджан его внутренней божественной сущности, которая никогда не меняется, которая есть, будет и, дай Бог слово, станет достоянием не только азербайджанца, всего мира. Ну, я занимался скульптурой, а не пропагандой, допустим, азербайджанской скульптуры. Ну, пропаганда это само собой происходило, но чтобы моя деятельность была вот так общественно нацелена на организацию проектов, посвященных изобразительному искусству, этого не было. А Исмаил Мельм этим занят, увлеченно, все целое этому себя посвящает. И как автор музыкальных произведений, и как дирижер, но еще больше как организатор тех больших проектов, которые имеют, в общем-то, глобальный характер. Они пропагандируют далеко за пределами Азербайджана нашу культуру музыкальную. И это, конечно, очень большое дело. Исмаил Хаджиевин бу фаалияти, онун юсей ветандашлык хиссинден ирали гелир. Geri doğrudan da vətənfi belə sevəsən ki, gecə gündüz bu yolda çalışasan. Bu yolda mən ona ancaq uğurlar arzu edirəm, əlbəttə ki, can sağlığı. Çünki mənə elə gəlir ki, bu insan bir dəqiqə də bir yerdə dayanmır. Hər zaman o düşünür ki, bu saatda o hansı işi görə bilər ki, o bizim ölkəmizə uğur gətirsin, bizim ölkəmizi dünyada tanısınlar. Mən ona ancaq uğurlar və can sağlığı arzu eləyə bilərdim. İsmail müəllim özü çox gözəl bir dirijordur. O, Sankt-Peterburg konservatoriyasının məzunudur. Və o, böyük profesionallığı o konservatoriyadan gətirib və burada da çox zaman işləyib. İndi də gözəl bəstəkarlıq edir və əsərləri var və indiki zamanda muğama olan böyük bir maraq İsmail müəllimin yaradıcılığında da var. Və mən həmişə bu insanla təmasda olanda özümə çox böyük bir elə bir ki qüvvə alıram, mənəvi qüvvə alıram və bir musiqiçi kimi, bir ziyalı insan kimi və ona gələcək onun yaradıcılığında, fəaliyyətində böyük uğurlar arzu edirəm. Bilirsiniz, vaxt dəyişir, yeni bir nəsil gəlir. Bəlkə sabah onlar bilməyəcəklər, Cövdət Hacıyev, Əminə xanım kimdirlər. Bu çox təhlükəli bir prosesdir. Mən istərdim ki, o yeni nəsil bilsin ki, bizim tariximizdə belə böyük insanlar var idi. Mən çox fəxr edirəm doğudan da, mən azərbaycanlıyım. Çünki bizim mədəniyyətimiz, bizim tariximiz unutulmazdır. Mən inanıram ki, yaxında bütün dünya, necə mən Azərbaycanı sevirəm, bütün dünyada belə Azərbaycanı sevəcək. Yer üzündə hər şey əslində həqiqətdir və bu həqiqəti Tanrının əmri ilə insanlar icra edirlər. Lakin insan həqiqətlərini, yalnız insanlar özləri öz iradələrinin möhkəmliyi və inamı naminə əbədiləşdirirlər. İsmail müəllimin həyata, insanlara fərqli baxışları var. O, hər şeyin öz rənginin olduğuna inanır. İnsanın arzularının, istəklərinin də müxtəlif çalarları və hər bir musiqi notunda da rəngin olduğuna əmindir. Bu, ruhu rəssam, qəlbi bəstəkar olan İsmail Hacıyevin inandığı rənglərdir. Duyğu rəngləri.